Moskva Dövlət Universitetinin nəzdində olan Botanika bağında Heydər Əliyev Fondunun vitse-prezidenti, Rusiya-Azərbaycan Gənclər Birliyinin sədri Leyla Əliyevanın təşəbbüsü ilə Azərbaycandan gətirilmiş nar ağacları əkildi. Bu çox gözəl hədiyyədir. Bizim kolleksiyamızda məhsul verən nar ağacları yox idi. Bu baxımdan bizim üçün əhəmiyyətlidir. Həm kolleksiyamızın zənginləşməsi, həm də əməkdaşlıq baxımından. Mən əminəm ki, bizim Rusiya-Azərbaycan Gənclər Birliyi ilə həm də ölkələrimiz arasında əlaqələrimiz bu ağaclar kimi çiçək açacaq. Botanika bağı ilə əməkdaşlıq çərçivəsində Rusiya-Azərbaycan Gənclər Birliyi yaxın zamanlarda Şuşadan qələbəmizin simvolu olan xarı bülbülü də bu bağa hədiyyə edəcək. Botanika bağı ilə əməkdaşlıq çərçivəsində Rusiya-Azərbaycan Gənclər Birliyi yaxın zamanlarda Şuşadan qəlbimizin simvolu olan xarı bülbülü də bu bağa hədiyyə edəcək. Rusiya-Azərbaycan Gənclər Birliyinin sədri Leyla xanım Əliyevanın təşəbbüsü ilə bugünləri Moskva Dövlət Universitetinin əzlində olan Botanika bağına Azərbaycan narı hədiyyə olunubdur və biz bu ağacın əkilməyində iştirak eləmişik. Botanika bağı 1706-cı ildə bünövrəsi qoyulub və paytaxt sakinləri tərəfindən sevinən və seçilən yerlərdən biri sayılır və bizim üçün sevindirici hal odur ki, biz tez bir zamanda Botanika bağına xarı bülbül də hədiyyə edəcəyik və bu işlə əlaqəli bütün hazırlıqlar hal-hazırda görülür. Çox sağ olun. Moskva Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Botanika bağında Azərbaycan narının əkilməsi, həm də ekzotik bitkilərlə yanaşı Azərbaycan narının burada olması əlbəttə əhəmiyyətlidir. Bir neçə ildən sonra isə Moskvalılar və şəhərin qonaqları həm bu ağacı seyr edəcək, həm də Azərbaycan narının dadına baxa biləcəklər. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.